Maksud sağalacaq mı? O ölümü yoxsa yaşamağı seçəcək? Yalvarıram, ümid varsa cavan balamdan əsirgəməsinlər. Maksudla bağlı həkimlər nə deyəcək? Az sonra bizə danışda. Sarkoş sürücü tərəfindən evladımız maşınla vurulmuşdur. Həmən gündən Məqsud bu vəziyyətə düşmüşdür. 13 ildir dözə bilmirəm, 13-cü il içindədir. Hər cür əziyyətini, hər yerini çəkirəm. Əziyyətini çəkirəm, incimirəm. Amma dözə bilmirəm, özüm ürək xəstəsi. Sabah başımı yerə qoydum, necə olacaq onun talihi, nədən olacaq bilmirəm. Onu bizə kəlmə ala deməyini istəyirəm. Heç olma sənə bizə kəlmə ala desin. Heç bir xəstəliyi, hələ o yaşına qədər onun birinə dişi belə ağrımamışdı. O qədər sağlam uşaq idi. Qazadan sonra vəziyyətə düşdü. Artıq yorulmuşam, bizə dözə bilmirəm. Onun bir dənə əziyyətinə, çəkdiyi əziyyəti də dözə bilmirəm. Heç kəs uşağından bezməyib, uşağını itirəm. Amma bizə artıq dözə bilmirəm, istəyirəm ki, İğne vurulsun, dünyasın deyilsin, bu hədde gəlib çıxmışam üçün. Neçə ildir baxırsan oğluna vəziyyət? 13-cü il içindədir. 13 ildə oğluna elə baxırsan. Oğlum faciəli həyat keçirdi. Onun baxışlarına baxıram, imdadını görürəm. Xoşqədəm xanım, bir ana kimi onun hər qalqısına qalqam, hər işimi eləyirəm. Buna mən eləyirəm, heç bundan incimirəm də, heç şikayətim də yoxdur. Ancaq onun əzablarına dözə bilmirəm. Onun lal dillərinə, onun baxışlarına, məndən imdad istəməyinə artıq dözümüm qalmayıb. Yəni bu ailənin qorxusu nədəndir? Deyir ki, biz ölüb gedəcəyik, bizim uşağımız qalacaq ortada. Onun kim narahatdır? Ana təklif eləyir ki, neyniyim, mən öləndən sonra, biz öləndən sonra məcburuq, kim baxacaqdır? Bəlkə buna bir elə iynə vurulsun, bu dünyasını dəyişsin. Var, ümumiyyətlə dünyada belə şeylər var. Dünyada var, amma bizim ölkədə bu qadağandır, eftanaziya qadağandır. Gedək bir baxaq. Yoxlayaq, kağızlarını gətirin, hansı sənətlərə baxaq. Bəlkə elə həkim, özünüz gedəsiniz qalib doktorun yanına. Gedəcəksiniz qalib doktorun yanına. Gəlin, əlimdən gələn hər bir şeyi edir. Ümumiyyətlə, təkcə sizə yox, xəstələr üçün bütün həkimlər əllərindən gələn eləyir ki, üzü ağ olsun. Demərəm ki, balam gözümün qabağında dağ kimi ərisin. Bir dənə nə əlizdən nə gəlir, onu kəmək. Ağlamayın, ona pisləsin. Xəstənin yanında ağlamayın. Bilmirəm, belə necə deyirsiniz? Ürəyimi çıxardıram, belə ürəyimə gələrəm.
xəstə ağır kəllə-beyin travması keçirir. Nə dərəcədə ağır olur? Təsəvvürün kəllə əsasına gedən düz xətti, təpə, gicgah sümüyünün sığlığı, beynin sağ təpə və gicgah payının əziyi, xəstənin təsəvvürün burnundan və qulağından likvor, beyin onurğa beyni mayəsi adlanan bir maye var, likvor axırdır, komada olur. Çox ağır, həddindən ağır vəziyyətlər keçirilir. Həkimlər fədakarcasına onun üstündə çalışıblar. İndi ona şunt qoyublar, cərrahi müdaxilə olunub, şunt qoyulub və hidrosefaliyanı götürmək mümkün olubdur. Bugün görürük ki, xəstəyə qulluğu olduqca yüksək səviyyədə fədakarcasına valideynləri həyata keçiblər. Bugün yaşamasına və bugün nəfəs almasının bir tərəfdən həkimlərdirsə, ikinci tərəfdən onun valideynlərinin fədakarlığıdır. Bugün ona reabilitasiya müalicəsi lazımdır. Yəni, reabilitasiya müalicəsi deyəndə nə nəzərdə tutulur? Masaj, hərəkətlər, eyni zamanda beynin fəaliyyətini, beynin funksiyasını, yaddaşın funksiyasını yaxşılaşdıran müəyyən dərman preparatları. Xəstənin valideynlərinə hər şey izah olundu, nə eləmək lazımdır, hansı hərəkətlər eləmək lazımdır, hansı dərman preparatları nə cür vermək lazımdır, yeməyindən tutmuş hamısını izah elədik. Mən də daimi nəzarətdə saxlayacağım, xəstəni uzun müddətli bir oynan reabilitasiya müalicəsi lazımdır. Yalvarıram bütün dünyaya, xəstəxanalara, bütün həkimlərə, əgər zərrə qədər. Mənim balama mümkün, xəstənin mümkün varsa, bu cavan toysuz balamla əsirgəməsinlər. Onun o yerməyən ayaqlarını, ayaqlarımı kəsib verərəm, başımı, beynimi ona verərəm. Onun bir kəlməsinə canını qurban verərəm. Ama həkim balam sağalsın, öz arabasını sürə bilsin, öz suyunu ağzına apara bilsin. Sabah mən başımı yerə qoysam, gözümün arxasından qalmasın. O faciəli kəlməni ağzıma alıb çox səhv eləmişəm. Allahım bağışla məni, burdakılar məni bağışlıyor. Bu anıya aydı kəlmə deyildi, mən işlətmişəm. Oğlunuza bir iğne vurulub canı qutarsın deyə gəldiniz bizə danışa. Biz də indi istəyirik ki, əgər müalicəsi varsa, əgər kömək varsa yardım edək. Qalib bəy, xəstənin ümumi durumu, ümumiyyətlə sağalma ehtimalı. Xəstənin ümumi vəziyyəti çox ağırdır. 13 il aradan vaxt keçib. Kaş deyirəm, bizim bu bizə danışverişi açılır. 13 il bundan qabaq başlayan. 13 il bundan qabaq olsaydı və o güclü bu şəkildə dəstəklə olsaydı, daha yaxşı biz nəticələr əldə edə bilərdik. Mən düşünürəm ki, indi son bir ildə, il yarıma yaxındakı bu beyinlə bağlı elə bir güclü müalicə almayıb. Uzun müddətli, ağır bir yola başlayırıq və mən düşünürəm ki, biz nəticə əldə edə biləcəyik. Az da olsa biz yaxşılaşma əldə edə biləcəyik. Əlbəttə inanırım. Hər şeyi verən Allahdır. Oğlunun ölümünü istəyən ana yenidən bizə danışdı. Yalvarıram, ümid varsa, cavan balamla əsirgəməsinlər. Maqsud sağalacaqmı? Az sonra bizə danışdı. Qaşıqlayım sənə çıxır, qaşıqlayım sənə çıxır, qaşıqlayım sənə çıxır. Yıldı mənə bax hələ, hələ mənə bax hələ. Niyə yemişdi də polonu, sənə vermişdilər onu. Hə? Maksud, hələ Aysuna bax, Aysuna bax. Hə? Baxdın mı? Aysuna bax, gün oyun çıxardır orada. Hə? Bax, ağzı sür, bir ağzı sür, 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 sür. Ay sağ ol, ağzı sil, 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 ağzı sil, ağzı sil, sil, boş şunu, sil, sil. Onu gözləyirlər, maksud dursun, onun hamısının əvəzini çıxacaqlar səndən. Demirsən, elə qoyacaqlar səni. O istodur, deyir, maksud dursun, onun ağzına, burnuna elə sürtəcəm istodur. Elə sürtəcəm, deyir, istodur, bir dəfə deyir, bağırsın, maksud. Gözləyir, sən camatı toy gözlə, sən göd istodur, biber, sürt camatın ağız burnuna. Gəlişim, ha? Xoşqədən qaram, mən sizə öz böyük minnətdarımı və təşəkkürümü bildirirəm ki, Məqsudun, həyatın, həkim qalibə etibar eləmişsiniz.
Həkim qalibə etibar elədiyi üçün sizə təşəkkürüm, minnətdarım bildirirəm. Və onun ikinci kurs müalicəsi gedir. O öz nəticəsini göstərdi. Hal-hazırda məqsud bu da bu vəziyyətdədir. Bildi, mənə bax hələ, hələ mənə bax mənə. Niyə yemişdi o polonu, sənə vermişdilər onu. Hə? Bu maksud. Hələ Aysuna bax, Aysuna bax. Hə? Aysuna bax, yine oyun çıxardır orada. Hə? Bax, ağzı sil. Bir ağzı sil. Sil, sil, sil. Aysun, ağzı sil. Sil, sil, ağzı sil, ağzı sil. Sil, boş şunu, sil, sil. Sağ olun Galip doktor. Maksudun qarşısına belə xeyirli doktor. Gülərdik, əli xeyirli doktor. Qalib müəllim, buyurun. Biz uzun bir yola başlamışıq və mən çox arzulayıram və əlimdən gələn eləyəcəyim ki, Maksud ayağı ilə ən azı gəzə bilsin, bizim studiyamıza gələ bilsin. Amma... O günü görmək istəyirəm. O günü görmək. Dözə bilmirəm. Oğlunun ölümünü istəyən ana yenidən bizə danışdı. Yalvarıram, ümid varsa cavan balanla sevgəməsin. Maksud sağalacaqmı? Az sonra bizə danışdı. Əli, sənin yaman niyə imişdi? Əm, qaşıqlayın sənə çıxır, qaşıqlayın sənə çıxır, qaşıqlayın sənə çıxır. Bildi, mənə bax hələ, hələ mənə bax mənə. Niyə yemişdi o polonu, sənə vermişdilər onu. Hə? Bu maksud. Hələ Aysuna bax, Aysuna bax. Hə? Baxdın mı? Aysuna bax, yine oyun çıxardır orada. Hə? Bax. Ağzı sil. Bir ağzı sil. Sil, sil, sil. Ay sağ ol, ağzı sil. Sil, sil, ağzı sil, ağzı sil. Sil, boş şunu, sil, sil. O gözləyirlər maksud dursun, onun hamısı əvəzini çıxacaqlar səndən. E, bir sən elə qoyacaqlar səni. O istoğudu deyir maksud dursun, onun ağzına, burnuna elə sürtəcəm istoğudu. Elə sürtəcəm deyir istoğudu, bir dəfə deyir bağırsın maksud. Gözləyir, sən camatı toy gözlə, sən ged işte o dili ver, süt camatın ağız burnuna. Ver iş ola. Hoş geldin karım. Ben size öz büyük minnettarımı ve teşekkürümü bildirirəm ki, Məqsudun, həyatın, həkim qalibə etibar eləmişsiniz. Həkim qalibə etibar elədiyi üçün sizə təşəkkürümü, minnətdarımı bildirirəm. Və onun ikinci kurs müalicəsi gedir. O öz nəticəsini göstərir. Hal-hazırda məqsud bu da bu vəziyyətdədir. Mənə bax hələ, hələ mənə bax mənə. Niyə yemişdi o polonu, sənə vermişdilər onu. Hə? Bu maksud. Hələ Aysuna bax. Aysuna bax. Hə? Baxdın mı? Aysuna bax, yine oyun çıxardır orada. Hə? Bax. Ağzı sil. Bir ağzı sil. Sil, sil, sil. Aysa, ağzı sil. Sil, sil, ağzı sil, ağzı sil. Sil, boş şunu, sil, sil. Sağ olun, Galip. Maksudun qarşısına belə xeyir gülərdik, əli xeyirli doktor. Qalib müəllim, buyurun. Biz uzun bir yola başlamışıq və mən çox arzulayıram və əlimdən gələn eləyəcəyim ki, Maksud ayağı ilə ən azı gəzə bilsin, bizim studiyamıza gələ bilsin. Amma... O günü görmək istəyirəm. O günü görmək istəyirəm.